Son bu günlər Azərbaycan mediasında saxta tarix barəsində çoxlu bəhsilər və mübahisələr gedir. Nəzərə gəlir ki, bir daşmaq səviyyəsinə çatıbdı. Son bu tarixi məbais mətlə olur istirəm deyim ki, şait biz Azərbaycan Respublikası deyirik bir miqdar tarixi baxışla gələk bunun kökünə də baxaq. O da budur ki, o mənzərə və ölkəyə ki, bu gün Azərbaycan Respublikası adında tanınır. 1918-ci ilədək bu adda tanınmırdı. O məntəqə Aranya, Qafqazın Albaniya rüzuionu məntəqəsi kimi tanınırdı. Şəhər Batkopa şəhəri necə Cülistan min 1813 müqaviləsində ad aparılıbdı. Batqubə, yəni bir farsı Çəlməd Baç şəhəri, o da dəlili müşəxəssisdir. Bakının özünə xüsusi olan o hava və yel ləri çi vardı Baçda? Bu adlan tanınır. Ə, bu böyük məsələdir. Son bu günlərim və əlbəttə son 30 ildə Azərbaycanın xalqına bir böyük xəyanət elə olur budur ki, onlara bir saxta tarix verilir. Hop. Bu saхта tarixi ki, Məhəmməd Əmin Rəsulzadə 1918-də başladı, yəni necə ki, o zaman Məhəmməd Əmin Rəsulzadə Cəmal e, Atatürk planları çərçivəsində hərəkət eləyirdi və axırı da Cəmal Atatürk elə onu bolşeviklərin qabağında qurbanlıq elədi. Onu və onun respublikası və o saхта Ad urda mətrəh oldu. Bu gün də nəzərə gəldikdə tarix və ayrı cür tiklər olur və Eləməliyov cənabları, Elə Məhəmmədəmin Rəsulzadə kimi bir yenüy çəmlata turcun planları ki, əlbəttə o da yenə müstəqil rol çarpçasında yox, təlikin NATO-nun və İngiltərəninin və Sehnus rejiminin planları çarxçasında mətrəh olur. Amma əgər tarixdan bir söhbət eləyirik, buna gələ şək və şübhə olmayaçı, Azərbaycan və ümumən Qafqaz, İran tarixinin çarxçasından min illər olubdu və bunu baxmaq və bilmək çox çətin bir məsələ deyil. Yəni Azərbaycanda ziyalılar Müəllimlər, Azərbaycan vətəndaşları, kifidir ki, bir miqdar özlərin o de, məktəbin kitablarından, o saxta kitablar və tarixlər içərdə vardı. Onlardan bir miqdar başlanın ayrı bir mənbələrə, kitablara, internet dəriyi ilə müxtəlif İngiltərə, ingilis dilində, ərəbi dilində, rus dilində, hətta isəmir fars dilində olsun ki, əsl məntəqənin dili olubdu. Mütaliələsələ bu nəticəyə çatdılar ki, buranın tarixi necə olubdu. Amma nəzərəcədir ki, bu söhbətlər ki, əlbəttə bu söhbətlər bilirsiniz ki, vaxtı bir e, rəsmi məqam tərəfindən və rəsmi səviyyədə mətrəh olur. Bu o ki, bir-birinə başqa müstəqil qonşu və ölkənin daxili işlərində e, daxilat ola və daxilat sahədə ola çi, e, o ölkə özü o məsələdə çox problemi var. Yəni əgər iğamda Bizim etnik və azlıq məsələsi yoxdur. Son illət İran bir imperiyası olubdu, cin minillə zəbqəsi var. Və əslən etnik və azlıq orada məsələsi yoxdu. Və bu əsas odur ki, bu günlərmi İranda azərbaycanlılar bir yuxarı səviyyədədilər. Vəli bir ölkə ki, orada müxtəlif azlıqlar var. Talışlar, lezgilər, o dinlər, avarlar və onların aleyinə Həmmədəni və Fərhançı sahədə soyqurum qabağa aparılıb. Həm onların müxtəlif liderləri və rəhberləri, xüsusən Talışların və Lezgilərin rəhbərləri müxtəlif şəkəndələrə, qətlə və terrorlara məruz qalıb. Rəhmətli Nuruzəli Məmmədov Talış 32 qəzetinin lideri. Ə, Azərbaycan azadlıqların qarşısına bir sistematiq soyqurum qabaq aparır. Belə bir şəraitdə çox gülüncüdür ki, e, Elhaməliyev cənabları İran'da Azərbaycanlıların barəsində söhbət eləyə. Əgər siz bu söhbəti mən bu baxışa baxıram ki, əgər İran'da Azərbaycanlılara və ümumən İran vətəndaşlarına Baçı rəsmilərinin xüsusi bir əlaqələri var, diqqətləri var, onlardan xahiş edirik ki, bu günlərimi və sabahdan İran'a, İran vətəndaşlarına və İran azərbaycanlılarına viza rejimin ləğvi elə aslında. O niyə sərhətdə sərhədləri bağlayıb? Bə? Niyə sərhədlərə sabitdən ağır bir dəmir e, e, sərhəd düzəldib? Nəbadan qorxullar? Məcə öz soydaşlarından söhbət eləmirlər. Bu sərhədləri aşsınlar, təzə soydaşlarının, soydaşlarının yaxçı əlaqələrin və didiqahların görsünlər.